Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi sentyabrın 23'ünde Milletvekili Genire Paşayeva septiki şok vəziyyətinde Mərkəzi Klinik Xəstəxanaya yerleştirilip. Akşam az haber verir ki, Mərkəzi Klinikanın Mətbuat Xidməti Milletvekilinin son vəziyyətiyle bağlı açıqlama yayıb. Birinci Vice Prezident Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən Milletvekili Genirə Paşayevanın müalicəsi fond tərəfindən nəzarətə götürülüb. Fondun təşkilatçılığı ilə Türkiyədən yüksək ixtisaslı reanimatolog həkim dəvət olunub. Həmin mütəxəssis həkim tərəfindən xəstənin vəziyyəti dəyərləndirilib və lazımı məsləhətlər verilib. Hazırda xəstənin müalicəsi reanimasiya və intensiv terapiya şöbəsində süni tənəffüs aparatında davam etdirilir və lazımı kompleks reanimasyon tədbirlər həyata keçirilir. Müalicə zamanı tibbi bütün imkanlarından istifadə olunur. Xəstənin müalicəsi üçün Türkiyənin ən aparıcı xəstəxanalarından olan həmkarlarımızla daimi əlaqə saxlanılır və konsultasiyalar aparılır, deyə məlumatda qeyd edilib.